Nece çırpırız böyle? Sana böyle. Dayı burada bir yaşayış evi yoktu mu? Hamısı yaşayış evdi ama. Hamısı yaşayış evdi ne olmuş? Niye evlerde hiç kesildi? Beni bağlı evde zavallı sasar edileceğini çözmüşsünüz. Yani hem işte gücde olamışsın. Aha. Ben de bir ev tapıp bir konakla bir stakan çay içebilmeyeceğim. Ayıbiye söyleyebilirim. Niye ola? Niye olmasın? Hiç kapınız ama zengin var mı? Basmanız da. Basıram da hiç kes açmış. Vatamda kesebesinde hiç kes kapı açmış. Gördün mü? Bu da varlığa yaşıyor. Onun için özenir. Yo, ben varlı kapı dövmürüm ama ben bakan kimi bilirim nece kapı dövmürüm. Mesela siz arada yaşıyorsun. Ben burada 5 metre dönüyorum. Hayf. Hayf olsaydı giderdim dayının evine. Adınız ne oldu? Adım Abdullah. Abdullah dayı. Konağımız olabilirsin. Evimiz büyük açıkta. 25 metrede burada. Kim var evinin? Yoldaşımdı, nevemdi. Başka? Oğlanlarım işte. Konuşu yığabilirsiniz evi. Yığarım, iyi mi? 100% yoksa giderim şimdi birden tezden kaydaram. El oğlu be kişiler aparıp zorla mı beni? Gede, arvadı koymayayım. Ne koşla yığım var benim canım? Nese koş yığım bunu ben? En az 2-3 yakın koş. Yığarım, zengelim satın yığısın. Zengelim. Evet, satın. Habersiz gider, yıllar bir yakışır. Habersiz gider. Ha, gider. Abdullah dayı. Neçə övladınız var? Mənim üç övladım var. Çoğulan bir kız. Aha. Nə ilə məşğulsuz? Mən indi təqavuddayım. Pensiyaya çıxmışam. Təqavud deyirlər. Amma bir işləmi məşğulam yenə. Özəl işini. Özəl işini məşğulam yenə. Oğlanların da işləyir. Yoldaşım evdə qadın işləmir. Kızım işləyir. Hal-hazırdım, o da məzuniyyətdədir. İki nəvəm var, olanları evləndirməmişəm hələ. İkisi də subaydı. İndi evləndirmək istəyir. İndi efirdən sonra evlənəndir. İnşallah evlənəndir. Bəyənəndir. Kapınızın rəngi nərəydi? Kırmızı. Kırmızı? Kırmızı döndü, evlət. Amma mən ki müğayını gətirmişəm, ha? Onun sevdiyi rəng bilirsin, hə? Ağ olay yani için. Kimden vurdu Zeyh Abdullah? Hardan bildin? Yakın aksın. Hardan bildin? Kadın mühendisi ağırsa aksın ağır mı? Rengi çok sevmez. Kadın mühendisi ağırsa ağır rengi sevir. Çok sağ olun Abdullah dayı, çok sağ olun. Kamaniyyətdə pazarlıq edirlər. Her taraf maşın gelir. Aha, maşın gelir ve konuşurlar küçük pazarlıq. Pazarlıq edirlər. Siz de pazarlık edirsiniz. Pazarlık edirsiniz. Bəli, bəli, pazarlık edirik. Ümumiyyətlə, mən tamaşaçıların nəzərinə çatdırım ki, mən uşaqlıqda Patamdart qəsəbəsində böyümüşəm. Haradasa birinci sinifə qədər, ikinci sinifdən artıq köçmüşəm burada. Amma burada hamısı tanışlardı. Hamı tanıyır, hamı yəqin ki, izləyir verilişi, hə? Böyük oğlumun paralel sinif yoldaşı sən. Adı nədə oğulunuzun? Rövşən. Balaca oğlumdan da qardaşın sinif yoldaşıdır. Qardaşımın artıq ikinci sinif yoldaşını tapmışam. Rövşənin sinif yoldaşıdır. Mamondakı bacımdır. Çox sağ olun. Allah razı olsun. Min əvvəl xalaydı. Xeyir olsun. Üzündə hər hansı bir qapı döyməliyik. Bizi görə kim qonaq dəvət edir? Hayyəsin, yaxşı, nə yaxşı. Amma Abdullah dayı artıq bizi evinə dəvət edib. Salam əleyküm. Necəsiz ay evyəsi? Olar? Niye olmaz? Tam Abdullah dayı dediği kimi de. Dedi niye olmur ki? Uşaq ya. Üç tane de berçemizi de bilirsiniz yakın için ha? Heee. Halan adı ne değil? Güldane Hanım. Güldane hala? Hara gittin? Demirdeyiz. Memurum hiç almadı gelmezdi. Abdullah biz gelmedi ya Abdullah dayı getirdi. Bizden günah gitti Abdullah dayı. Aha, hoş gelmişsiniz dayı gelip. Kim var evde? Hiç valla ne ben gece yatım odam. Aa, kız da oğlan. Kız. Harada ya. O bura oldu. Tanıyır mı ne? Tanıyır valla dedi. Ay salam. Çek bunu çek. Salam. Necesin?
Aa, sağ ol, getdi biz. Adı nədir? Qəmər, adıyla böyük. İndi Abdullah dayı söz verdi ki, mənim həyat yoldaşım ola bilməz ki, sizi yanım istəməsin çəkilişi. Allah razı olsun. İndi ikinci söz vermişdiniz, nə yadınızdadır? Qonşular. Qonşular, qohum-əqrəba, oğul, kimi bura gətirəcək? Qonşular çağırar gələr, qardaşım o da yaxşının yoldaşını çağırar gələr. Çıxır yavaş-yavaş, qohum-əqrəba da. Qardaşımın gəlini var, onları çağırar. Aha, yavaş-yavaş çıxır. Aha, elə isə siz çağırırsınız, İlqar da gedir, qonağımızı gətirir elə. Yaxşı oldu. Elə isə İlqar, düş qonağı gətir, biz də burada hazırlıq görək. Xala da biraz narahatdır, bura yır-yığış eləsin biraz. Və Ayyev Yesi efirdədir, bizi izləyimizi qaçılmayın, biz Abdullah dayının evindəyik. Sağ olun, hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Sağ olun. Hə, kimdir qonaq? Emil. Emil, bədəlim. Bəli, kimi gözləyirdim? Mənim xanımdır. Dayı, dirmem ürəyəmə damı ki, bugün qonağım xanım ifadə. Xanım. Artıq sən çatdırmısan. Bax belə, Emil bədəlim. Lift 2 reality şovusunun qalibi. Maşallah, qəşəng kitab. Həm, yox, pulmuşdu orada. Aha. Təbii ki, Abdullah dayının evindəyik. Görək hələ başımıza nələr gələcək, onu birazdan biləcək. Sənə gələk inşallah evimizə. Hoş gəlmişsiniz. Sağ ol. Hoş gününüz olsun, sağ ol. Qaraqçının məndədir qara xalıya, sənmişəm çəməndədir qara xalıya. Ağrım güzəl. Bu ailənin qonağı Emil Bədəlov və Ay Evyəs verilişi. Abdullah dayı patamdart 10-11-12-də qarşımıza çıxdı, bax o aralarda. Və söylədi ki, mən bina evində yaşayıram və bizi evinə qonaq etdi. Peşman dövürsünüz ki? Heç vaxt, hoş gəlmişsiniz, yerinəmişim. Təşəkkürlər. Abdullah dayı evin sahibi. Evin sahibəsi Güldanə xanım çay hazırlayır mətbəxtə. Emil Bədəlov, birazdan söz verəcəm, görüm onun təəssüratları, ilk təəssüratları bu ailə haqqında necədir. Və qardaş uşaqları, yəni Abdullah dayının qardaşı, oğlanları və qızı. İki qardaş və bir bacı. Yoxsa hələ var? Hə? İki qardaş, bir bacı. Aha. Təqdim edin özünüzü. Rauf. Əkbərov, Hafiz. Hafiz və Rauf. Bacının adı da Vəfadır. Vəfa xanım. Xoş gördük. Sağ olun. Vəfa xanım ailəlidir mi? Bəli. Hanı bəs balalar? İşte. Bu balalar sizindir. Neçə nəvəniz var? Mənim iki nəvə. İki nəvə. Abdullah dayının, bax, qız nəvələri, hə? Elə deyil mi? İki oğul var. Bayaq söylədi ki, iki oğulun ikisi də subaydı. Qızını, artıq qızı ailə qurub və qızıdır. Adın nədir? Qəmər. Adın dinin babası. Adı Qəmərdir. Və Rauf sizin yoxsa sizinki? Sizindir. Aha, adın nədir? Hüseyin. Adın dinin babam? Ali. Hüseyin və Ali. Allah saxlasın adları ilə böyüsünlər. Bax, belə çayımız gəlir. Aha, gəlsin çayımız. Və çay gələndə o qəşəng bir mahnı var. Armudu istəkanda. Çay. Ürəyimiz yananda çay. Bəzəkdi sən, dadlısan, çay, çay, çay. Ətirli sən, dadlısan, çay, çay, çay. Emil Bədəlov, fikir nardadır? Fikir nardadır, yayınım. İlk təəssüratların bu ailə? Bu ailə haqqında ilk təəssüratlarım çox gözəldir. Yəni, təşəkkür edirəm, çox gözəl qarşıladılar, istiqanlı qarşıladılar. Həmşə biz belə şirin olsun, həmşə qonaqlı, qonaqlı qaralı olsun. Və yaxşı aura var bu evdə, yaxşı hal-əhval ruhiyyə var bu evdə, ona görə də adama xoşdur.
Abdullah dayının simasından bir hala gelin. Bir sevinç görürüm. Yani bu güne doğrudan da bir simasında artık o yazılıp. Abdullah dayı, ümumiyyətlə inanırdınız ki Ayeviye sizin evin qonağı olacak ve Emil Bedaloğlu'na bak böyle yan yana oturacak. Doğrusunu desem hiç inanmırdım. Hamısı təsadüfə olan yolandışı. Mənim evə gəlirdim, qarşımıza çıxdırmasınız. Dediniz ki, dayım sizə olay. Dedim, qonaq edir. Dedim, qonaq Allah qonaq qurban gedən yerinizə. Güldanə xanım, Abdullah dayına neçə ildə həyat sürürsünüz? İncitməyib ki sizi, necə həyat sürün? 27. 29. 29 ildə. İncitməyib sizi? Bir-birimiz başa düşəndən sonra niyə incitməyiniz? Ama yerlisiz. Yoksa qohumsuz? Uzaqdan. Böyle yakın yok, uzaqdan qohum. Evdar hanımsız yoksa işləmişsiz bu 29 il? Evdar hanım. Niye işləməmsiz? Ne bileyim, ihtiyaç olmuyor. İhtiyaç olmuyor, kişi koymuyor. Düzün değil. Evə ihtiyaç olmuyor, koymuyor da. İşte, ihtiyaç olmuyor başkadır. Hanımın ümumiyyətlə kazancına ihtiyacı yoktu. Hanım... Ama dünün kişi koymayıp da. Hı? Abdullah dayı. Kişi... Abdullah dayı artık tekaüde çıkmış. Evet, tekaüde çıkmış ha. Hazırlaştığımda. Bu yaxşı da indi maşallah iki oğlunuz var. Oğullar işleyir, ata-anaya bakır. Özünde özel işti. Özel işti var. Güzel bir ailede, güzel abu hava var, sen demiş. Ve ben de bunu görürüm. Tamaşaçılar da görür. Ve bu abu havaya güzel renkli katmak için senden bir güzel ifa gelsin. Ne güzel. Ay şöhretim şanım benim. Halı perişanım benim. Ay şöhretim şanım benim. Halı perişanım benim. Küsüb mənlən özgələrdən, məni soruşanım mənim. Küsüb mənlən özgələrdən, məni soruşanım mənim. Sən dönsən də mən dönmərəm, günəş sönər mən sönmərəm. Güneş sönər, mən sönmərəm. Əzabından deyinərəm. Var böylə nişanım mənim. Nətərə əzablandım sən. Sağ ol, çox sağ ol. Təşəkkürlər Emil, səsinə qüvvət təbii ki. Çox sağ ol. Amma qarşıdan ifalar... Toy idare edəndə 500 nəfər, 700 nəfər, 300 nəfər fərqi yoxdur. Adamda elə də həyəcan olmur, musiqiçilər arxada falan. Amma belə məqamlarda adam həyəcanlanır. Aha. Yadından çıxır. Çay məsələsi görürsünüz. Aha. Neçənci sinifdə oxursan? Heç. Yaxşı oxumursan, hə? Papası yaxşı oxumur? Niyə zəif oxursan? Papa deyir zəif oxuyur. Bəs sən gələcəkdə necə baxacaqsan papaya, mamaya? Elə bilə. Elə belə. Elə belə necə olur? Hı? Nə işləyəcəksən? Böyüyəndə nə olmaq istəyirsən? Nə olacaqsan böyüyəndə? Maşın zarfası gətirəcəm. Maşın gətirəcəm. Hardan? Hardan gətirəcəksən? Hardan gətirəcəksən? Ukrayna. Yox, hardan maşın gətirəcəksən? Hı? Gürcüstandan satacaqsan, pul qazanacaqsan. Uşağı indidən belə şey öyrədərlər. Özündən dedi, sizin xəbəriniz yox. Amma xəbəriniz olsun ki, sizin gələcəkdə oğlunuzun necə planları var. Yəni, xəbəriniz olsun. Bax belə, onu bilmək olmaz, təbii ki. Atası da şoka düşdü. Elə belə baxacaqsınız, yəni biləsiniz. Bax belə, patamdart əhli artıq çoxalıb. Patamdartda evlər artıq çoxalıb, tikilib maşallah. Əvvəl 3 bina var idisə, indi Patamdartda yer yoxdur. Və gör, Emir Bədəlov,
Emir bədalı. Gör necə xoşbəxt ailədirlər ki, bilmirəm kimin üzünə, kimin ayağı belə yüngüldü, Abdullah da çıxdı. Yəni gör necə xoşbəxt, ən xoşbəxt bilən bir qırağa. Naxış var da insanda. Gör necə naxışda ailədirlər ki, məhz hal-hazırda 9 milyon əhali məhz sizin ailənizdir. Hə, buna nə deyərsən, Emir? Yo, indi o qismətdir də, Allahın qismətidir. Qismət idi ki, biz də gəldik sizinlə tanış olduq. Sənin pulu udmaq da qismət. Qismət idi. Bu Allahın qismətidir, yəni. Deməli, məqam buymuş ki, biz gələk tanış olaq. Və mənim... Xeyir işlərdə oğullarımızın iki oğlumuz var. Mən yəni söz verəm ki, yəni təmənnazlı orada gəlib iştirak edərəm. Təbrik edərəm. Emilin elə ürəyi var, bilirəm. Yəni söz verdisə. İnşallah salamatçılıq olsun, bunu edəcək. Aha, gəl, edəcək. Amma mən bu sualı niyə verdim? Bunu məqsədim var təbii ki. Bu ailəyə biz düşdük, hal-hazırda bu ailədə. Məsələn, Emil Bədalovu görürdünüz efirdən. Çox görürdünüz. Nə maraqlandırırdı? Məsələn, deyirdiniz ki, ya, bu sualı verərdim. Ümumiyyətlə, show biznesdə hal-hazırda nələr baş verir? Emili bir müğənni kimi necə qəbul edirdiniz? Emil Bədalov təqiqətən belə çox yaxşı müğənni qeyd. Sizə deyim. Düzdür, gələndə də birinci xanım dedi. Abdullah dayı, onda... Bilirsən, ən çox televizora baxıram. Danışın. Evlənib, bir də qızı olub. Təbrik edirəm. Necə münasibətiniz var, ümumiyyətlə? Və efirdən pozitiv enerji insana bəxş edir, yoxsa negativ? Pozitiv. Mən baxıram, həmişə indi. Xoşuma gəlir oxuduğu da. İndi, amma ən çox bir mahnısı var, nədir? Yox, o saqqı. Amma belə bilirəm də, kimdir? Müğəllərin hamısını tanıyıram yaxşı. Bax belə, xanım daha çox diqqətlidir. Abdullah dayıdan fərqli olar. O həmiş işlə işləyir də pul gətirəcək evə. Qadınlar da oturar, televizora baxar, evdə yemək yazar. Televizora baxar və sonra da telefonla danışanda bir mövzu olmalıdır axı. Mənim üzü sıram evdəkilər bir də görürsünüz, serialı müzakirə edirlər telefonla, serialı. Mən serial baxdım. Vəfa xanıma yaxınlaşacağım, Vəfa xanımın qardaşlarına. Vəfa xanım, özü nə işlə məşğuldur? Harada yaşırsınız? Siz də Qatamdar? Qatamdarda yaşayırıq, bəli. Xatırlırsan müəllimlərini, ay Emir? Yox, hatırlayıram. Mən Rus məktəbində bitirmişəm. Müəllimlərim, yəni, Lyudmila Nikolayevna olur. Aha, sizlərdə. Mənim skripkadan müəlliməm Hökümə xanım olur. Yəni, Teymur Göyçəyev olur. Yəni, qardaş oğlanları ən çox mənə gəlir ki, ən çox istədiyiniz əminiz olur. Yoxsa elə bəlkə bir dənə əmisi var? Yox, 6 əmin var. Ən çox istədiyiniz əminiz? Bəli, ən çox istədiyiniz Abdullah əmin. Deyirəm, amma deyirsən, Güldanə xanım övladlarının üstündə yaman belə yumruqlu, möhkəmli xanım. Yox, yumruğu möhkəm deyil, vallahi. Azadlıq vermişim. Kimi sevə, kimi onu evləndirəcəyiz.